Ara gediriksa gelirler, bakırlar evler, her yer kuyudu, mer, məhlə kuyudu. Olmaz, mən bir dənə uşaq böyüdürəm, badvaldı. Özü də dəqiqəbirdə şəkəri qalxır, vallahi iğnə, dərman. Mən onun pensiyası yalnız onun iğnəsində, dərmanında belə olmaz. Bu, gediriq, müraciət edirik, icraya gedir, dəfələrlə icra hakimiyyətində getmişik, gətirmişəm, baxmışıq. Baş üstə deyib, çıxıb gedirlər, tədbir görülcəkdir, nə tədbir görülmür, nə eləmir. Şəkər xəstəliyindən əziyyət çəkən ikinci qrup Əlil Həmidov Zahid Şəkər anında yaşayır. Xəstəliyi səbəbiylə iş qabiliyyəti olmayan rayon sakini yaşadığı evin acınacaqlı halda olduğunu, rütubətdən evdə başqa xəstəliklər də tapdıqlarını deyir. Ailə dəfələrlə icra hakimiyyətinə və yerli icra nümayəndələrinə müraciət etsələr də onların bu şəraitdə yaşamasına bu qurumlar nədənsə biganə yanaşıblar. Mən Həmidov Zahid Qudratoğlu 1972 ildə Şəki şəhər 12-ci rayon Nakam küçəsi ev nömrə 63-də dünyaya gəlmişəm. Əsgəriyyə 1990-da gedib 91-də qayıdıb gəldim. Belə gəldim ki, şəkər xəstəsindən avradını evə qayıdıb. Kamsab oldum, solucu ama axıra kimi eləyə bilmədim. İkinci qrup şəkər xəstəsi Əliyəm. Bu evdə yaşayıram, gördüyünüz kimi bu evdə lap pis vəziyyətdədir, acınacaqlıdır, yaşamaq qeyri bir mümkündür. Sizdən çox xahiş edirəm, bu haqda öz götürürüm. Mən hara gedirəmsə, boş qaydıram, əlim boş qaydıram. Mənə dəqiq məlumat vermirlər. Hansısa bir yerə müraciət eləmişsiniz? Dəfələrlə, bəli, dəfələrlə icra nümayəndəsi gətirmişəm, baxdırmışıq. Yaxşı, baş üstə deyib, çıxıb gedirlər. Mənim yoldaşım ikinci qrup Əlildir. Heç yerdə işləyə bilmir. Ara gediriksa, gəlirlər, baxırlar, evlər, hər yer quyudu, mər, məhlə quyudu. Olmaz, mən bir dənə uşaq böyüdürəm, badvaldı. Özü də dəqiqəbirdə şəkəri qalxır. Vallahi iğnə, dərman. Mən onun pensiyası yalnız onun iğnəsində, dərmanında belə olmaz. Bu, gediriq, müraciət edirik, icraya gedir. Dəfələrlə icra hakimiyyətində getmişik. Gətirmişəm, baxmışıq, baş üstə deyib çıxıb gedirlər, tədbir görülcəkdir, nə tədbir görülmür, nə eləmir. Mən acınalı, vallahi vəziyyətim də ağırdır, özüm də ürək xəstəsiyəm, özüm də xəstəyəm. Başım xəstə, ürəyim xəstə, mən bir oğul oxuduram, uşağıma savad verirəm, amma savadımı mən uşağıma verə bilmirəm. Çünki mən ailəm yaxşı yerdə bir yer dişəyəmir, pensiyayla dolanım, mən pensiyayla nə artırım, nə eləyim. Sizdən artıq dərəcədə xahiş edirəm. Bizim haqqımızda nədir, tədbir görəsiniz. Sizin xəstəliklə bağlı zəhmət olmaz o kağızlarda göstərərdiniz. Bu ikinci qrup Əlildir, şəkər xəstəsidir. Özdən şəkər xəstəsinin pisindəndir. Dəqiqə bir aşır düşür. Valla özüm də deyəm, özüm də ürək xəstədir, qorxuram. Bir dənə də oğlum var, hələ bir oğlum da Bakıdədir. Onu da nənəsi baxır. Amma vallahi mənim vəziyyətim budur deyib. O nənə uşağı göndərmir ki, harada qalsın. Oğlanda 22 yaşı var. Amma belə olmaz vallahi. Adam nə qədər olmasa mənim oğlum da, yoldaşım da bu Azərbaycanın vətəndaşıdır. Bu vətəndaşa gərəkli tədbirlər görülməlidir. O belə olmaz. O da xəstəliklə bağlı anketiniz var. Bəli. İkinci qrup. Bəli, ikinci qrup Əlildir. Buyurun, baxın, bax, bura bizim badvaldır. Valla, hey, bura bax, bir dənə bu inədir, bura bax. Su nəm deyib, buralara karufka vurmuşam. Baxın, baxın, buyurun. Bax, nəm çəkir deyib, hey, yer karufkadır. Baxın, bura bax, baxın, hey, yer karufkadır. Hey, yer nəmdir. Yəni, adiyyatı orqanlar bir dəfə də olsa gəlin maraqlanmıyor. Xeyr. Azərbaycan vətəndaşı. Xeyr. Azərbaycan övladı. Geyib nümayəndə də gətirmişəm. İki dəfə icradan nümayəndə gətirmişəm. Gəlib, baxıb, çıxıb gedirlər. İnşallah, Allahın izni ilə də bu ictimailəşər, Allahın köməkli ilə də dövlət başçımız, dövlət də buna baxar, ətraflı şəkildə gəlib maraqlanarlar Allahın köməkli ilə. Deməli, vətəndaşın yaşadığı yer budur. Ayağa duranda başın pataloğa dəyir. Evin hündürlüyü yox, nəfəs almaq olmur, nəmişlikdir. Hər yer nəmişlikdir, baxın. Hər yer nəmişlikdir. Hər yer yuxardan su düşür. Diqqətlə bax.
Buna yaşayış demək olmaz. Baba. Bu da vatandaşın. Bunadır. Buralar, baxın. Buralar necə vəziyyətdədir? Bura necə vəziyyətdədir? Mənə vəziyyət. Tam bərbat vəziyyətdir. Ev demək olmaz. Çox olmasa dövlətimiz bu işlə maraqlansın. Xahiş edirəm. Yağış yağanda da buralar dəniz olur. Mən operasiya olunmuşum. Bu qapının ağzında mən bu vəziyyətdə oturmuşam. Bax bu vəziyyətdə. Bu vəziyyətdə oturmuşam. Yoldaşım burdan suyu daşıyıb yola töküldü. Suyu daşıyıb yola töküldü. Elə bir dənə vəziyyət var idi. Bura kimi su gəlib. Öyədəcəyini. Baxaca pis vəziyyət olub. Elə acınacaqlı vəziyyət. Bu qoyur. Hamısını doldurmuşum. Hamısını. Adı. Bak, hey yer, bak o kağlara bakın. Hey yer, bak, hey yer, bak, tökülür. Bakın, bərbat vəziyyət. Təmiz belə yaşayış olmaz. Mən lah bərbat vəziyyətdəyəm, mənim günüm lah bərbat. Özüm də xəstəyim, vallah bura düşəndən 17 ildir bu qapıdayım, 17 ildir mən belə bərbat vəziyyətdə yaşayacağım. Baxır mənim ailəmə. Baxın, orba qardaş, oğlum gəldi. Baxın, qardaşım göndərir, biz onu yiyirik. O da bax, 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 qardaşım göndərir. Mənim vəziyyətim budur. Belə olmaz. Qardaş nə qədər mənə baxasıdır? İnşallah. Dəfələrlə müraciət, o da bax, öyümüzün üstündə bax, hey yer xarabdır. Vallah da bərbatdır, bərbat. Belə olmaz. Hey yerdən su düşür, hey yer xarabdır. İnşallah biz də əlimizdən gələni köməkli eləyək ki, bunlar dəfələrlə müraciət eləmişik. Gəlirlər, baxın. Üstü var, katalog. Katalog qurulur, evi sallanır, qorxu uşaqlansa çıxır. Katalog sallanır. And olsun Allah. Evin üstü sallanır, bilmərsən. Vallah da, həmin belə olmaz da. Mən o da gecədə qorxuram, uşaqlansa çıxır. Vallah da, dəfələrlə müraciət eləyək. Əzəcəyir, olmaz.